Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Sakinlər Rəsulzadənin qalmaqallı barilyefini yerindən çıxarıb. Sahil Babayev Sosial Fondun sədrini işdən çıxartdı. Ana və 3 uşağı dəm qazından boğuldu. Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndində yaşadığı evinin qarşısındakı oğurlanan barilyefinin yerinə asılan yeni lövhə narazılığa səbəb olub. Barilyefin üzərindəki yazıda olan səhvlərlə bağlı maraqlı rəsmi açıqlama verilib. Sakinlər Rəsulzadənin qalmaqallı barilyefini yerindən çıxarıb. Yeni vurulan barilyefdə Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycan Dövlət Cümhuriyyəti kimi yazılıb. Həmçinin Müsavat Partiyası Milli Müsavat Partiyası, Məhəmməd Əmin Rəsulzadə isə Məmməd Əmin Rəsulzadə kimi qeyd olunub. Novxanı kənd bir nömrəli tam orta məktəbdən deyilib ki, sözü gedən yazını bu məktəbin müəllimləri yazıb. Bildirilib ki, Novxanı bələdiyyə sədri Şahin Tağıyev adı çəkilən təhsil müəssisəsinə barilyefin üzərində Məhəmməd Əmin Rəsulzadə barədə məlumat yazmaq üçün müraciət edib. Həmin vaxt orada tarix müəllimləri olmadığı üçün bu yazını informatika və ibtidai sinif müəllimləri yazıblar. Bu cümlələrin yazılmasında isə texniki səhv olub. Çünki həmin vaxt köhnə barilyefin üzərindəki yazıları internetdə dəqiq oxuya bilməyən müəllimlər bu cür yazılmağına qərar veriblər. Qəsəbə sakinləri yeni barilyefi divardan çıxararaq müvafiq quruma təhvil veriblər. Onlar barilyefin yenidən hazırlanmasını tələb edirlər. Azərenerjidə başlanan kütləvi ixtisarlar böyük narazılıqlara səbəb olub. Hadisə ilə bağlı 1-ci vitse-prezident Mehriban Əliyevə işdən ixtisar olunan əməkdaşların müvafiq işlə təmin edilməsi barədə Azərenerjiyə göstəriş verib. 1-ci vitse-prezident Mehriban Əliyeva hərbiləşdirilmiş mühafizə dəstəsi məhdud məsuliyyətli cəmiyyətində çalışan və işdən ixtisar olunan əməkdaşların müvafiq işlə təmin edilməsi barədə Azərenerjiyə göstəriş verib. 2018-ci il dekabrın 13-də bir qrup şəxs hərbiləşdirilmiş mühafizə dəstəsi məhdud məsuliyyətli cəmiyyətində tutduğu vəzifəsindən azad olunması ilə bağlı 1-ci vitse-prezident Mehriban Əliyevaya məktubla müraciət edib. Müraciətin araşdırılması nəticəsində məlum olub ki, Azərbaycan İstilik Elektrik Stansiyası və bir sıra stansiyalarda ağıllı müşahidə kameraları quraşdırıldığından və hasarlama işlər aparıldığından bəzi işçilərin ixtisarı barədə qərar qəbul olunub. Bütün bunlarla yanaşı, 1-ci vitse-prezident Mehriban Əliyevə məsələnin işçilərin əmək haqlarının bərpa olunması şərti ilə operativ həllinə və onların müvafiq işlə təmin olunmasına dair göstəriş verib. Bakının Suraxanı rayonunda bədbəxt hadisə baş verib. Ana və 3 uşağı olmaqla bir ailənin 4 üzvü dəm qazından boğularaq ölüb. Bakının Suraxanı rayonunun Bülbülə qəsəbəsi Samir Əliyev küçəsindəki evlərin birində dəm qazından 4 şəxsin öldüyü bildirilir. Yanvarın 25-də həmin ünvanda ölüm hadisəsinin baş verdiyini Suraxanı rayon icra hakimiyyətindən də təsdiqləyiblər. Yerli sakinlərin bildirməsinə görə ana və 3 uşağı dəm qazından boğularaq ölüb. Onlar həmin mənzildə kirayədə qalırdılar. Suraxanı rayon prokurorluğundan faktla bağlı araşdırma aparıldığı deyilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Azərbaycan Respublikası Dövlət Sosial Müdafiə Fondunun sədrini vəzifəsindən azad edib. Azərbaycan Respublikası Dövlət Sosial Müdafiə Fondunun sədri Zakir Babayev işdən çıxarılıb. Zakir Babayev bu vəzifəyə Elman Mehdiyevdən sonra gəlmişdi. Onun işdən kənarlaşdırılması isə bir neçə gün əvvəl olub. Xəbəri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talbov da təsdiqləyib. Onun sözlərinə görə hazırda bu vəzifəni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin icra aparatının Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Himalay Məmişov icra edir. Venezuela'da gərginlik davam edir. Özünü ölkənin müvəqqəti prezidenti elan etmiş Juan Guaido, hazırki dövlət başçısı Nicolas Maduro ilə danışıqlara getməkdən imtina edib. Venezuela Milli Məclisinin spikeri özünü ölkənin müvəqqəti prezidenti elan etmiş Juan Guaido bildirib ki, o hazırki dövlət başçısı Nicolas Maduro ilə dialoqa getmək niyyətində deyil. Bu barədə siyasətçi mətbuat konfransında elan edib. Mən münaqişənin həllini istəyirdim, amma rejim bunu ələ salmağa başladı. Mən rejimə həm də sülhü aydın anlatmaq istəyirəm. Heç kim saxta dialoqa getməyəcək deyə o qeyd edib. Guaido həmçinin qəsb edilmələrin dayandırılmasının, Venezuelada keçid hökuməti təyinatlarının və azad seçkilər keçirilməsinin zəruri olduğunu bildirib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.